arada Tacəddinlə o nədir o Sübhan? Mənə Kamil deyəndə bu cədədi bunlar. Deyirdim, cədə deyil, cavan oğlandı, kişidirlər də. Bu siyasi yolda addımlayırlar. Ama her ne kadarsa bu gənclərdə biraz paniyatka. Aslında qalsa elə çoxsa elə paniyatkası şeylərdir. Ama biraz paniyatkadan zıdan çox danışırlar. Adam geldi burada gece gündüz paylaştı, kanalını kaldırdı. Birinin 7000 ne kadar abonesi, birinin 3000 ne kadar abonesi. Menden küsübler indi ancak ve ancak menden başka hamının videolarını paylaşırlar. Menden başka hamının videolarını paylaşırlar. Bircə dəqiqə. Gel sen burada kanalı kaldır. Görün ne cədələrin cədəliyindən, cədəliyə baxın ha, cədəliyə. Gel sen burada gece gündüz kanalı kaldı. Sonra indi küsümüzden daha mı dolarda o kadar blok adminlerimiz olup hoşumuz gelmeyip blok eləmişik ya blok eləməmişik. Özüm de gedəndə dedim ki bunlar hain değil, bir şey değil. Və bu bir siz bu cədəliyin dərəcəsinə bakın. Kanalı burada kaldırıblar. Abunə kaldırıblar. İndi məndən başqa hamının videosunu paylaşırlar. Görün. Siz özgə vardı bu paniyatkadan zaten danışanlara fikir verir, cədəliyə baxın ha. Sonra Rafnaf kanalı var. Mən bugün orada DTK izi tutmuşam. Rafnaf çok profesyonelce videoları quraşdırır ve kısa bir müddət ərzində bugün hakimiyyət daxilində o söhbət gedib Rafnaf kanalı kısa bir ay müddətində 42 min aboneni keçib. Çünki Qabil o kadar Qurtlar Vadisi zat paylaşdı, nə bilim. İvan Dragon, Polad Ələndara dəyən gülləleri vedrəyə yığsaq, iki vedrə güllə eləyərdi. Neyse, abunə gəlmirdi. Neyse, mənə görə paylaşır, abunə gəlir, başa düşdüm. Ama orada DTK izi hiss elədim mən. İndi bilmirəm, ha çansa abunə yığıb sonra elə özümüzü vuracaq mı? Cəhənnəmə vursun. Qabilə, heç vaxtı. Qabil odda batmaz, suda yanmazdı. Əzizim vətənlərim, mənim dəmir yələyim çox güclüdür. Kim Qabilə qarşı çıxıbsa, onun ayaqda durduğunu görmüsünüzmü? Onun yerlərdə süründüyündən başqa nəsə görə bilməzsiniz. Görə bilməz. İndi öz məhzəblərinin cepisi. Mən 2 dəqiqə o kanalı bağladaram mən. 2 dəqiqə. Amma bağlatmıram. Nə o birisiləri, nə bu birisiləri. Paylaşın. Yayımlayın. Hər kəs özünə görə mübarizə aparır. Hər kəs özünə görə mübarizə aparır. Sabah kim olur olsun, mənim qardaşım belə, ən əziz adamım belə qələt eləyər, nəsə əldə eləyər. Amma bugün əlini daşın altına qoyanlar hamısı nələrəsə çatacaqlar, biləsiniz. Hə, buyurun.